Gəncədə şəhərin yaşıllaşdırılması istiqamətində maraqlı aksiya start verilib. Şəhər icra hakimiyyətinin təşəbbüsü ilə 8 mart beynəlxalq qadınlar günündən başlayaraq şəhərin müxtəlif ərazilərində yerləşən park və xiyabanlara 100 min müxtəlif növ qızıl gül kollarının əkilməsinə başlanılıb. Aksiyada həm yerli, həm də xaricdən gətirilən gül kollarından istifadə edilir. Heydər Əliyev park kompleksində təşkil edilən aksiyada şəhərin müxtəlif idarə müəssisə və təşkilatlarından yüzlərlə insan iştirak edib. Aksiya çərçivəsində qeyd olunan əraziyə 5000-dən çox qızıl gül kolu əkilib. Gül kollarının suvarılması üçün əraziyə su xətti də çəkilib. İşlər önümüzdəki günlərdə də davam etdiriləcək. Aksiya mart ayının sonunda yekun vurulacaq. Qızıl gül kolları digər respublikalardan gətiriləcəkdi və yerli kollar olacaqdı. Bunlar indi hal-hazırda gördüyünüz bir Heydəriyyə parkında böyük bir ərazidə, hansı ki yeni salınmış 60 hektar ərazində şam ağacları əkilir və onların arasında qızıl kolları əkilməyə başlamışlar. Çox güman ki, bu yazın gəlişinə qədər, ilk günlərinə qədər biz qızıl kollarını yekunlaşdırmalıyıq. Qeyd edək ki, təkcə son bir il ərzində Gəncədə 100 mindən artıq müxtəlif növlərdən olan ağac əkilib. Cabir Məmmədov, İlham Məmmədzadə, Nazir Quliyev, Səs TV, Gəncə.